Sualım, mənim bizim doktorumuz Adil Bey Cümşüdovadır. Adil Bey, mən demək istəyirəm ki, son zamanlar biz tez-tez eşidirik ki, plastik cərrahi əməliyyatlarının nəticəsində kimsə belə deyək, pis nəticə əldə edir ya da daha çox hətta dünyasını dəyişən şəxslər də var. Bu, həkimin peşəkarlıq səviyyəsindən mi asılıdır, yoxsa əməliyyatların ümumiyyətlə belə deyək, qəliz bir prosesdən keçməsi mi? Belə deyək, əgər bir işte bir problem varsa, ümumiyyətlə demək ki, iş var, işin çoxluğu var. Birinci səbəb göstərilə bilər ki, ümumi statistikada plastik cərrahi əməliyyatlarının sayı digər əməliyyatlara görə daha çoxdur. İstər Azərbaycanda olsun, istər digər cümhuriyyətlərdə olsun. Bugün daha populyardır, daha trendli əməliyyatlar, estetik əməliyyatlar, plastik cərrahi əməliyyatları. Çünki deyək ki, sizin ödüksənizdə bir daş varsa, ödüksən əməliyyatında göstəriş var. Amma heç bir estetik əməliyyatda göstəriş yoxdur ümumiyyətlə. Bunlar belə deyə keyfə kədər olan əməliyyatlardır. Yəni bir insan daha aşağı qaşla da yaşaya bilər, sağlam yaşaya bilər. Daha yuxarı qaşdı istəyib eləyə bilər. Və yaxud da nəfəs alan bir burun, amma burun uzun bir qalbinkal bir burundan, yəni çıxıntısı olan bir burundan da yaşaya bilər. Yəni bu sağlamlığa elə bir problem yaratmırsa, burada elə bir göstəriş yoxdur. Sadəcə estetik əməliyyatları pasiyentlər istəyərlər və həkimlər də eləyərlər. Amma deyək ki, sizin ödüksənizdə daş yoxdur, gəlib həkimə deyəsiniz ki, mən ödüksəmi çıxart, niyə problem yoxdur, işləyən bu orqan niyə çıxardı? Ona görə say aşağıdır. Amma estetik əməliyyatların sayını cəmiyyət seçir, xəstəliklər seçmir. Bizdə də, bizim ölkəmizdə də Qafqaz irqinə mənsub. Biz Qafqaz irqində də üz asimetriyaları, aşırı piylənmə, iqlim qurşağı, yediyimiz qidalarla bağlı olaraq daha biraz deyə ehtiyac var bəzi estetik əməliyyat. Ona görə sayısı çoxdur. İkinci bir şey, yəni sayısı çox olduğuna görə də ağırlaşma da olacaq. Mütləq hansısa bir faiz, belə deyək, %1% də olsa bir ağırlaşma olmalıdır. İkincisi, plastik cərrahiyyədə Azərbaycanda böyük son vaxtlarda olan ağırlaşmaların səbəbi də ondan ibarətdir ki, əməliyyat sayı çox, gerçək plastik cərrahi sayısı azdır. Və insanlar da bu haqda çox məlumatlı deyirlər. Fikirləşirlər ki, cərrah da həkimdə, həkimə bir olan şey var çünki, bir güvən var Azərbaycan xalqında. Həkimdir, gəldi, elədi. Amma araşdırdıqları zaman bəzən biz görürük ki, bunun heç plastik cərrahiyyə ümumiyyətlə nə diploması, nə səbadı var. Ona görə də ağırlaşmalar daha çox artır. Təəssüf ki, belə bir məsələlər var. Bu dediyim iki nüans plastik cərrahiyyəni cəmiyyət içində biraz o hörmətini, avtoritetini, güvənliyini aşağı salır. Çox təəssüf ki. Buna da son vaxtlarda bir nəzarət biraz artıbdır. Güman edirəm və ümid edirəm ki, daha da artar ki, insanların plastik cərrahiyyə olan inamı itməsin.